Xocalı faciəsi qurbanlarının əziz xatirəsi Respublikanın hər yerində olduğu kimi Biləsuvar rayonunda da dərin hörmətlə anılıb. Tədbirdə Biləsuvar rayon icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanlarının rəhbərləri, ictimaiyyət nümayəndələri və ziyalılar iştirak ediblər. Əvvəlcə tədbir iştirakçılardan məktəblərin ifasında 26 fevralda baş verən faciəvi hadisələrin xronikası təqdim edilib. Xocalıda erməni qəsbkarlarının törətdikləri vəhşiliklər nümayiş olunub. Tədbirdə 1992-ci ilin fevralının 26-sında erməni vandalizminin səbəb olduğu qırğınlardan danışılaraq bildirilib ki, həmin gün bəşər övladı heç vaxt görmədiyi vəhşiliyin şahidi olub. Qocalara, qadınlara və hətta körpələrə belə rəhm etməyən erməni cəlladları misli görülməmiş cinayətə imza atıblar. Mərasimdə bu hadisələrin bu gündə xalqımız tərəfindən ürək ağrısı ilə xatırlandığı qeyd olunub. Anım tədbiri Biləsuvar rayon mədəniyyət işçilərinin hazırladığı Xocalıda Talan Var adlı ədəbi bədii kompozisiya ilə davam etdirilib.